Hamımızın pul ağacı kimi tanıdığı krasula bitkisi. Feng Shui nəzəriyyəsinə görə evinizdə krasula bitkisi bəsləyirsinizsə, bu bitki sizə xoşbəxtlik, bərəkət və bolluq gətirir. Əgər bitkinin torpağına bir də xırda pul qoysanız, bitki sahibinə pul və bərəkət olaraq geri qayıdacaqdır. Bitki böyüyüb pöhlələndikcə siz də varlanacaqsınız. Bu doğrudan da elədirmi? Bugün bu mövzunu araşdırdıq və çox maraqlı bir video ərsiyə gətirdik. Dostlar, diqqətiniz bizdə olsun. Video keçməzdən öncə bu tərs faydalı və maarifləndirici videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmaraq. Arıçı Vüsal Hüseynzadəni min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Şans və bərəkət gətirməsindən başqa, krasula insan bədəninə və ruhuna müsbət enerji və tarazlıq təmin edən yağlar istehsal edir. Pul ağacı kimi tanınan otaq bitkisinə ofislərdə və evlərdə rastlamaq mümkündür. Pul gətirəcəyinə inanılaraq saxlanılan bu bitkinin bir çox faydalı xüsusiyyətləri mövcuddur. Pul ağacının yarpaqlarında çox miqdarda efir yağları, flavonoidlər var. Hətta kiçik bir pul ağacı bitkisi otağın havasını təmizləyə və ev sakinlərinin əsəblərini sakitləşdirə bilir. Bu bitkinin şirəsi güclü bakteriya, virus və iltihab əleyhinə xüsusiyyətlərə malikdir. Xalq təbabətində bu bitkidən bir sıra xəstəliklər zamanı istifadə edilir. Oynaq xəstəlikləri, mədə xorası və 12 barmaq bağırsağın xəstəlikləri, varikoz, revmatizm, üçlü sinir soyuq dəyməsi, babasil, angina, sistit, herpes, döyənək, yanıq, kəsik, həşərat işləməsi, əzələ dartılması və s. Bu bitkidən əsasən xaricə tətbiq üçün bir sıra məlhəmlər, mazlar hazırlanır, şirəsindən kompreslər edilir. Mədə bağırsaq xəstəlikləri zamanı isə səhərlər ac qarına bu bitkinin 2 ədəd yarpağını çeynəyərək udmaq yaxşı nəticə verir. Udduqdan 1 saat sonra səhər yeməyi yemək olar. Pul ağacının şirəsindən edilən kompres, artrit, yanıq, dəri üzərində olan yaralar, həmçinin herpes zamanı yaxşı təsir göstərir. Angina zamanı bu bitkinin şirəsi ilə boğazı qarqara etmək çox effektlidir. Babasil zamanı pul ağacı bitkisinin şirəsini vazelinlə qarışdırın. Pambığı həmin məhlulda isladaraq babasil düyününün üzərinə qoyun. Varikoz xəstəliyi zamanı da pul ağacından hazırlanan dərmandan istifadə yaxşı effekt verir. Bu zaman aşağıdakı terapiya kursu tətbiq edilməlidir. Ay ərzində 3 dəfə ayaqları pul ağacının yarpaqlarından hazırlanmış spirtli məhsulla silmək lazımdır. Hazırlanması isə belədir. 20 ədəd yarpağı blenderdən keçirin, üzərinə 250 ml araq tökün. Qarışığı şüşə qaba boşaldaraq 3 həftə qaranlıq yerdə saxlayın. İstifadədən əvvəl süzün. Böyrək iltihabı zamanı isə 5 ədəd pul ağacı yarpağını xırda-xırda doğrayın. Üzərinə 1 stəkan qaynar su dökün. Tam soyduqdan sonra isə məhlulu tənzifdən süzün. Yeməkdən 15 dəqiqə əvvəl 1 xörək qaşığı için. Orqanizmə xeyrindən əlavə bu bitkinin bir sıra yan təsirləri də mövcuddur. Belə ki, daxilə qəbulu zamanı həddi aşmaq olmaz. Əks halda ürək bulanma, qusma və qarın ağrısı huşun itməsi ilə müşahidə olunan zəhərlənmələr yaşana bilər. Bundan əlavə, pul ağacı 12 yaşdan aşağı uşaqlar üçün də bir sıra əks göstərişləri malikdir. Həmçinin də hamilə və süd əmizdirən qadınlar da bu bitkidən uzaq dursalar yaxşı olar. Bütün hallarda bu bitkidən istifadə edərkən mütləq və mütləq həkimlə məsləhətləşin. Sonda onu da qeyd edək ki, pul ağacı ciddi qulluq tələb edir. Belə ki, yalnız sağlam bitki müsbət enerji yaya bilir. Krasulanı həftədə 2 dəfə qidalandırıcı maddələrlə zəngin isti su ilə sulayın. İsti vaxtlarda axşamlar, qışda isə səhərlər həftədə 1 dəfədən çox olmayaraq sulamaq daha yaxşı olardı. Krasula günəş şüalarını çox sevir, lakin həddi aşaraq qızmar günəş altına qoymaq lazım deyil. Bitki kifayət qədər günəş işığı aldıqda onun yarpaqlarının kənarları qırmızı olacaq. Həddindən çox işıqlandırma olduqda isə yarpaqlar tündləşir. Torpağı hər 6 aydan bir dəyişmək tövsiyə olunur. Bu zaman ağac kömürü və ya kül əlavə etməniz yaxşı olardı. Drenaj təbəqəsi 4 cm-dən çox ola bilməz. Torpaq qatışığının 1/3 hissəsini kiçik çınqıl dənələri təşkil etməlidir. Krasulanı yayda eyvana çıxarın. Yarpaqları nəməski ilə silməyiniz məsləhət olunur. Dostlar, bu bitkini və pul və bərəkət gətirməsinə inananlar da var, inanmayanlar da. Nə qədər qəribə olsa da, arzuladığı pula çatmaq üçün onun gövdəsinə qırmızı lent bağlayanlar da var.
Amma bu videoda biz batil inancılardan danışmadıq. Krasula bitkisinin real tərəfi, bu bitkinin bizə verdiyi həqiqi faydalardan danışdıq. İzlədiyiniz üçün təşəkkür edirik. Bizə dəstək üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənə dək. Salamat qalın.